Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Dünyada ilk dəfədir ki, Azərbaycanda hava yastığı üzərində özü hərəkət edən yük daşıyan barj tikilib. Barjın inşası Xəzər dənizi gəmiçiliyinə məxsus zıx gəmi təmiri və tikinti zavoduna aid tersanədə başlanılıb. Artıq test işlər də uğurla başa çatdırılıb. Hazırda digər zəruri sənədləşmə işləri davam etdirilir. Proses tamamlandıqdan sonra üzən vasitə Qazaxıstana yola salınacaq. Barj burada Kaşaqan yatağında istismar olunacaq. Unikal layihənin uzunluğu 56 metr, eni 24 metr. 150 ton yük götürmə qabiliyyətinə malik barjın maksimal sürəti isə 6 uz ilə bərabərdir. Adana'da neft axtarışı işləri apararaq qazdığımız iki quyuda yüksək keyfiyyətli neft aşkarlamışıq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Türkiyə lideri qeyd edib ki, yataqdakı ehtiyat təxminən 1 milyard dollar qiymətləndirilib. Son 5 yılda ülkemizin yurt içi petrol üretimini günlük 37 bin varilden 60 bin varile yükseltmeyi başardık. Bu çerçevede son dönemde Adana'da petrol arama çalışması yaptığımız iki kuyuda yüksek kaliteli petrol bulduk. Birisi 425 metre, diğeri 358 metre derinlikte elde ettiğimiz ekonomik değere sahip petrolün rezerv değeri yaklaşık 1 milyar dolar olarak hesaplanmıştır. Aynı sahada 8 yeni kuyu daha açarak toplam 10 kuyuda üretime geçecek şekilde hazırlıklarımızı sürdürüyoruz. Bir başka müjdemiz maden sektörüyle ilgilidir. Küresel maden üretiminin düştüğü salgın döneminde yıllık 6 milyar dolarlık maden ihracatıyla krizden pozitif yönde ayrışan ülkeler arasında yer aldık. Rusiya dövlət borcu öhdəlikləri üzrə default elan edilib. Bununla bağlı xəbəri Bloomberg agentliyi yayıb. Məlumatda qeyd edilib ki, Rusiyanın dövlət istiqrazları üzrə vaxtı keçmiş ödənişlərin 100 milyon dolların ödənilməsi ilə bağlı güzəş müddəti bazar ertəsinə keçən gecə başa çatıb. Rəsmi Moskva isə Rusiyanın xarici borcunu yerinə yetirməməsi ilə bağlı iddialarla razılaşmır və Rusiyalı iqtisadçılar Qərbin formal default elan etməsini ölkə iqtisadiyyatı üçün prinsipial rol oynamadığını hesab edir. Bloomberg agentliyi Rusiya iqtisadiyyatının default olmasıyla bağlı hazırda olan vəziyyətini unikal adlandırıb. Agentliyin yazdığına görə Rusiya Federasiyası borcu ödəmək istəyir. Bunun üçün vəsaiti də var. Lakin Qərbin tətbiq etdiyi sanksiyalar bu imkanı məhdudlaşdırır. Kremlin sözcüsü Dmitri Peskov Rusiya iqtisadiyyatının default olması iddialarının əsassız olduğunu hesab edir. Bu default iddiaları da tamamilə əsassızdır. Çünki xarici valyutada lazımi ödəniş may ayında həyata keçirilib. Euroclear'ın bu pulu tutaraq alıcılara çatdırmaması isə artıq bizim problemimiz deyil. Yəni ki, bu halda bu vəziyyəti default adlandırmaq üçün heç bir əsas yoxdur. Rəsmi Moskva hesab edir ki, Qərb Rusiya aktivlərini qeyri-qanuni bloklayıb və bu pullardan hər hansı şəkildə istifadə etmək cəhdləri də qeyri-qanuni olacaq. Rusiyalı iqtisadçılar isə Qərbin Rusiyada formal default elanının Rusiyanın maliyyə vəziyyətində prinsipial rol oynamadığı qənaətindədirlər. Söhbət dollarla əməliyyatın texniki cəhətdən aparılması imkanının olmamağından gedir. Çünki Qərb ülkələri dollarla əməliyyatlara qadağa qoyub. Default vəziyyətində olan ölkəyə xarici şirkətlər pul vermirlər. Onsuz da indiki vəziyyətdə Qərb şirkətləri Rusiyaya pul vermirdilər. Ona görə də burada elə bir prinsipial dəyişiklik olmayacaq. Rusiyalı ekspertlərin fikrincə rəsmi Moskvanın kreditorlara xarici borcuları ya rubulla ya da digər maliyyə institutları vasitəsilə ödəməsi də mümkündür. Əks halda Rusiyaya borc pul verənlər risk edəcək. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Elektrik enerjisinə qənaət məqsədi ilə Tokyoda işıqlar söndürülüb. Yaponiya hökuməti şəhərin sakinlərinə müraciət ünvanlayaraq artıq elektrik enerjisindən istifadə etməməyi tövsiyə edib. Ölkədə elektrik enerjisinə qənaət üçün 37 milyon gərək olduğundan İqtisadiyyat, Ticarət və Sənaye Nazirliyi insanlardan elektrik istifadəsinə diqqətli yanaşmağı xahiş edib. Lakin ölkədə hökm sürən anomal istilər səbəbindən vətəndaşlara kondisioner işlətməyə icazə verilib. Qeyd edək ki, hazırda Yaponiyada havanın temperaturu 36 dərəcədir ki, bu da ölkədə iyun ayı üçün rekord göstərici hesab edilir. Və
Belə hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. TV xəbərin növbəti buraxılışı saat 12:00-da həmkarım Aydın İsmayılovun təqdimatında efirdə olacaq. Sağ olun.